Start fitindən sonra Ricardo toxunuş etdi və Kianilo oynadı. Sağ cinahdağı Cahumpur mərkəzə. Milakko topu irəli vurur. Top qapımıza kimi gəlir. Əxbəri çıxışda inamlı oynayacaqdı. Deyirdim ki, yerdə qalır Əxbəri. Hakim oyunu saxlayır. Həkimləri cəlb bir şəkildə meydana dəvət edir. Ağa Cahumpur Ənsəri yardım edir. Həkimlər gəlməmiş. Baxırıq təkrara. Çox pis top quşdular və yerdə qaldı. Həkimlər müdaxilə edir. Ricardo topu qəbul edir. İçəriyə baxdı, asmasını verdi. Başla vuruş və qapıcığı. Etibarlı oynayır qapısında. Qalb Biker. Ənsərinin zərbəsini, başla zərbəsini çıxarmağı bacarır. Topun arxasındadır. Ötürməsini verir Ricardo. Başla. Zərbə isə qapının yanından keçir. Ağa Cahumpur istədiyi kimi toxunuş edə bilmədi topa. Təhlükəli bir an yaşandı qapımızın qarşısında. Bəxt üzümüzə güldü ki, top qapının üzərindən keçir təkrara. Baxacıq, bəli, göstərirlər sağ cinahdan. Hücumu qurur havadar. Gəlir sol cinaha kimi zərbə endirilir və Əxbəri topu çıxarda bilərdimi, yoxsa yox? Artıq bu biraz qeyri-müəyyəndir, amma bəxtimiz gətirir ki, qapının üzərindən keçir. Gustavo yoxsa Ənsəri? Ənsəri topa yaxınlaşır, zərbəsi isə qeyri-də qalınır. Topu sinəsi ilə qəbul edir. Sağ cinaha çevirdi topu. Cərmə meydançasında zərbə və Əxbəri. Gözəl qurtarışla yadda qalır. Qapımızın toxunulmazlığını təmin edir Əxbəri. Təkrara baxırıq. Gözəl gəlmişdi zərbə də. Ricardo ötürməsi nedir? Müdaxilə gəldi. Ənsəriyə düşür. Reza Ənsərinin zərbəsi isə qapıdan yan keçir. Toxunuş oldu mu yoxsa bunu dəqiq bilmədim indi. Moradi topu özündə saxlayır. Komanda yoldaşlarını gözləyir. Ötürməsini verdi sağ cinahda Məhəmmədinin. Zərbəsi Əxbəri gözəl qurtarışa yatağılır. Hücum əmləsi davam edirdi ki və hakim oyunu saxlayır. Burada gözəl topu saxlamışdı sinəsi ilə. Zərbə anında isə Milad Kör burada mübarizəyə qoşuldu ki zərbə başına dəyir və hakim oyunu saxlayır, təcili tibbi yardım. Həkimlər meydana gəlir, kömək etməyə çalışırlar. Oyun fasilələri demək olar çox yarandı, zədələr çox yarandı bu oyunda. Top uğrunda mübarizə Əbbaszadəyə çatdı, çevirdi sol cinaha. Ricardo asmasını verdi, başa toxunuş alınmadı. Gustavo'nun zərbəsi və gol! Gustavo son dəqiqələrdə hesabı açır və qələbə topunu vurdu mən deyərdim. Bəli, keçən oyundakı kimi qələbə topunu vurmağı bacarırıq oyunun son dəqiqələrində və 3 xalı mən deyərdim ki, əminliklə deyirəm ki, 3 xal artıq aktivimizə rahatlıqla yazıldı deyərdim. Gustavo gözəl burada mübarizə apardı. Ricardo'nun ötürməsini bəli baxırıq. Başla toxunuş, ya zərbə alınmadı. Gustavo sona qədər getdi və zərbə topu saxladı. Ötürməsini verdi mərkəzə. Asma başla vuruş Məhəmməddən Əxbəri etibarlı oynayır. Başla toxunuş Ricardo'ya düşür. Ricardo sağ cinaha çevirməyə çalışır. Müdafiəçi başla topu qapıcıya göndərir.